Mr. President. I have the honor to present my letter of credentials to Your Excellency as an Plenipotentiary and Extraordinary Ambassador of the Islamic Republic of Iran, and the letter of recall of my predecessor. Also, allow me to present to you the warmest greetings of the President of the Islamic Republic of Iran, Dr. Hassan Rouhani. Thank you. Hörmətli cənab səfir, mən sizi Azərbaycanda səmimiyyətlə salamlayıram. Ölkəmizə xoş gəlmisiniz. Xahiş edirəm ilk növbədə mənim səmimi salamlarımı mənim dostum, qardaşım, prezident cənab Ruhaniyə çatdırasınız. Sizə fəaliyyətinizdə uğurlar arzulayıram. Əminəm ki, siz öz fəaliyyətinizlə iki ölkə arasındakı əlaqələrə dəyərli töhfə verəcəksiniz və bundan sonra da əlaqələrimiz uğurlu inkişaf edəcək. Bildiyiniz kimi son bir neçə il ərzində Prezident Ruhani ilə bizim ondan çox görüşümüz olubdur. Bu görüşlər əsnasında müzakirə olunan bir çox məsələlər və qəbul edilmiş qərarlar bizim ölkələrimizi bir-birinə daha da yaxınlaşdırmışdır. Bir çox sənədlər imzalandı ki, bu sənədlər demək olar ki, bütün sahələri əhatə edir. Biz həmişə beynəlxalq təşkilatlar çərçivəsində bir-birimizin mövqeyini dəstəkləyirik. BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, EKO bu təşkilatlar çərçivəsində həmişə həmrəylik göstərir. Təxminən 2 ay bundan əvvəl Ermənistanın Azərbaycana qarşı növbəti hərbi təcavüzü ilə əlaqədar Qoşulmama Hərəkatı və İslam Əməkdaşlıq Təşkilatı Azərbaycan mövqeyini və haqq işini dəstəkləyən, Ermənistan addımlarını pisləyən qətnamələr və açıqlamalar qəbul etmişdir və vermişdir. İran İslam Respublikası bu iki təşkilatın fəal üzvü kimi bu mövqeyə qoşularaq növbəti dəfə Azərbaycana öz dəstəyini göstərmişdir. Buna görə mən sizə minnətdaram. Ermənistanın Azərbaycana qarşı təcavüzü davam edir və bu təcavüz nəticəsində torpaqlarımızın təxminən 20% işğal altına düşüb və Azərbaycan vətəndaşlarının qaçqın-köçkün vəziyyətinə düşməsi məhz bu işğalın nəticəsidir. Bizə azərbaycanlılara qarşı etnik təmizləmə siyasəti aparılıb, Xocalı soyqırımı törədilib. Bizim tarixi dini abidələrimiz Ermənistan tərəfindən dağıdılıb, dini abidələrimiz təhkir edilib. İşğal edilmiş ərazilərdə məscidlərimiz ermənilər tərəfindən dağıdılıb və bəzi məscidlərdə hətta onlar heyvan saxlayırdılar. Bu çirkin əməlləri əks etdirən bir çox video və foto sənədlər, sübutlar vardır. Onları internetdə tapmaq olar. Bu təkcə bizə qarşı yox, bütün müsəlman dünyasına qarşı edilən cinayətdir. Bildiyiniz kimi Azərbaycan İslam həmrəyliyinin möhkəmləndirilməsi işində öz töhfəsini verir və böyük səylər göstərir. Və İslam aləminin birləşməsi və bəzi ölkələr arasında mövcud olan problemlərin həlli istiqamətində Azərbaycan hər zaman öz əlavə səylərini göstərməyə hazırdır. Onu da bildirməliyəm ki, xarici siyasət istiqamətində bizim ölkələrimiz eyni zamanda üçtərəfli əməkdaşlıq formatlarında da fəal iştirak edir. Artıq neçə ildir ki, Azərbaycan-İran-Türkiyə və Azərbaycan-İran-Rusiya üçtərəfli əməkdaşlıq formatı mövcuddur və bu format çox səmərəlidir. Qonşu ölkələr arasındakı əlaqələr və bu əlaqələrin inkişafı bölgədə sabitliyin, sülhün təminatçısıdır. Xəzər dənizinin hüquqi statusunun nəhayət öz həllini tapması bütün Xəzəryani ölkələrin niyyətini göstərir, bizim siyasətimizi göstərir və bu ölkələr arasındakı dostluğu göstərir. İkitərəfli münasibətlərimizə gəldikdə bir də demək istəyirəm ki, bizim münasibətlərimiz sürətlə inkişaf edir və yüksək səviyyə qalxıbdır.
Prezident Cənab Ruhani ilə yılın sonunda mənim telefon danışığım olubdu. Bir çox önəmli məsələlər müzakirə olundu və biz razılığa gəldik ki, bizim müvafiq hökumət üzvləri bir-biri ilə bu pandemiya dövründə video konferanslar formatında görüşlər keçirsinlər. Və artıq bir çox görüşlər keçirildi. Bunun çox böyük önəmi var. Çünki biz istəmirik ki, vaxt itirək. Çünki pandemiya təbii ki, işimizə müdaxilə etmişdi. Və əminəm ki, gələcək illərdə bugün reallaşmaqda olan önəmli nəqliyyat və enerji layihələri daha da geniş miqyas alacaq. Bildiyiniz kimi, Şimal-Cənub nəqliyyat dəhlizi təkcə bizim ölkələrimizi yox, bütün Avrasiya məkanını birləşdirə bilər. Və həm İran, həm Azərbaycan bu dəhlizin fəaliyyətə başlaması işində və gələcək inkişafı işində çox böyük səylər göstərir. Və bütün başqa sahələrdə sərmayə qoyuluşu, elektro-energetika sahəsi, digər sahələr, bütün bu sahələrdə yaxşı nəticələr var. O cümlədən hərbi texniki sahədə də əlaqələrimiz artıq böyük tarixə malikdir və yeni razılaşmalar əldə edilib və əminəm ki, bu sahədə də bizim əməkdaşlığımız bundan sonra da uğurla inkişaf edəcək. Bir daha xoş gəlmişsiniz, sizi bir daha salamlayıram. Çox təşəkkür edirəm məni bugün qəbul etdiyinizə görə. Müxtərəfli münasibətlər haqqında siz geniş danışdınız və mən bu barədə əlavə bir söz deməyə lüzum görmürəm. Mən cənab doktor Ruhani'nin isti salamlarını sizə çatdırdım. Eləcə də bizim kabinet üzvlərinin salamlarını, xüsusilə də Xarici İşlər Nazirinin salamlarını çatdırdım. Və mən sizi əmin edirəm ki, İran İslam Respublikasının bütün rəhbər şəxslərinin iradəsi və istəyi bu ikitərəfli münasibətləri daha da inkişaf etdirmək, daha da məhkəmləndirmək. Allaha şükürlər olsun ki, sizin müdrikliyiniz sayəsində, eləcə də İran İslam Respublikasının rəhbərlərinin müdrikliyi sayəsində iki ölkə arasında münasibətlər günü-gündən inkişaf etməkdədir. İran İslam Respublikasının xarici siyasətində qonşu ölkələrlə münasibətlər, xüsusilə də Azərbaycan Respublikası ilə münasibətlər önəmli rol daşıyır. Bizim 15 qonşu ölkələrimiz var və bu ölkələr arasında biz Azərbaycanla xüsusi bir münasibətlərə malikdir. Və mənim missiyam bu iki dost, qardaş və müsəlman ölkələr arasında olan münasibətləri daha da möhkəmləndirmək. Mən iki ölkə münasibətlərinin genişlədilməsində hər hansı bir maniyə görmürəm və sizin eləcə də kabinet üzvlərinin dəstəyi ilə bu münasibətlər günü-gündən inkişaf etdiriləcək. İran İslam Respublikası xalqı və dövləti sizin mart ayında İrana səfərini səbirsizliklə gözləyirdi. Lakin təəssüflər olsun ki, pandemiyaya görə bu səfər baş tutmadı. İran xalqı və İran dövləti hələ də bu səfəri səbirsizliklə gözləyir və mən yenidən bu dəvəti sizə çatdırıram. Bizim qonşuluq münasibətlərimiz, dostluq münasibətlərimiz xüsusi bir münasibətlərdir və heç bir üçüncü qüvvə bu münasibətlərə xələl gətirilmək. İran İslam Respublikası, Azərbaycan Respublikasının işğal olunmuş əraziləri məsələsində, Dağlı Qarabağ münaqişəsində ədalətli və haqq mövqeyini dəstəkləyir. Və biz inanırıq ki, bu münaqişə beynəlxalq qanunlar çərçivəsində Azərbaycanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində həll olunmalıdır. Sizin də qeyd etdiyiniz kimi bizim üç tərəfli və dörd tərəfli regional əməkdaşlığımız bundan sonra da davam edəcək. Regional və beynəlxalq təşkilatlar çərçivəsində bizim ortaq mövqelərimiz var və bir-birimizin mövqelərini dəstəkləməyə davam edəcək. Və mən əminəm ki, sizin müdrikliyiniz sayəsində hal-hazırda yüksək səviyyədə olan münasibətlərimiz bundan sonra da inkişaf edəcək. İnşallah tezliklə sizin və Cənab Prezident Həsən Ruhani'nin iştirakı ilə keçiriləcək video konferansda biz münasibətlərimizin daha da inkişaf etdirilməsinin şahidi olacaq.